maymun çiçəyindən danışarkən digər tərəfdən də zombi viruslarından danışırlar. Bugünə qədər yüzlərlə kinolar çəkilib, minlərlə məqalələr yazılan haqqında zombi virusları da geri qayıdır. Zombi virusları haqqında laboratoriyalarda baxın, sizə indi təqdim edəcəm görüntüləri. İndi sizə təqdim ediləcək həmin görüntülərdə bir siçandan misal çəkirlər. Təsəvvür edin ki, bir laboratoriyada bir zombi virusu yaradılır. Bu doğrudan da real bir hadisədir. Həmin siçanın bədəninə bir zombi virusu qoyulur və əvvəllər ki, siçan pişikdən qaçardı, bu səfər fərqli olur. Zombi virusu bədəninə yerləşdirilmiş siçan pişiyi görür və pişiyin sürətlə üzərinə qaçmağa başlayır. Pişik də təbii ki, öz təbiəti gərək siçanı yiyir və həmin virus siçandan pişiyə keçir. Növbəti dəfə pişik öz üzərində nəzarəti itirir. Zombi virusları insan bədənində necə təsir göstərəcək? Baxın, zombi virusları insan bədəninə daxil olduğu anda insan bədəninin idarəsini tamamilə ələ alırlar. Amma zombi virusları bəziləri kinolarda göstərilir də ət yiyir, ora gedir, bura gedir, insan ətini yiyirlər. Belə bir şey deyil. Zombi virusları insan bədənini hərəkət elətdirirlər, lakin bəzi fərqlər var burada. Zombi virusları insan bədənində 3-4 gündən artıq qala bilmirlər. Ona görə də yeni bədənə ehtiyac duyurlar. Amma insan ölmüş olsa belə bədən 3-4 gün zombi viruslarının təsiri ilə ayaq üstə dura bilir. Ruh bədəndən çıxsa da bədən zombi viruslarının təsiri ilə hərəkət edir və yeni bədənlər axtarışına çıxır. Bu isə növbəti insanlara hədəf alır. Təsəvvür edin ki, virus bir bədən tapır və həmin bədənə daxil olur, ondan sonra yeni-yeni bədənlərə ehtiyac duyuruz. Zombi virusları haqqında, gəlmə tarixi haqqında dəqiq bir şey deyilə bilməz. Çünki ekspertlər bu haqda fərqli-fərqli düşüncələrə malikdirlər. Bəziləri isə iddia edirlər ki, məsələn, zombi virusları yeni dönəmin narkomanlarıdır. Narkomanlar da sürətlə öz üzərlərində nəzarət itirirlər və hər zaman yeni bir narkotika ehtiyac duyurlar. Özdə əsasən kasıbların bugün istifadə etdiyi narkotik növləri mən adını çəkib reklam eləmək istəmirəm. Amma ki, bəzi ekspertlər isə iddia edirlər ki, bu narkotik deyil, bu əsl bildiyimiz zombi virusudur və insanı tamamilə nəzarətdən çıxardır və yeni bədənlərə ehtiyac duyur. Əslində, bugün kürəsəl mexanizmının insan üzərində minlərlə planları var ki, onlardan bəziləri var, məsələn, elektrik kəsintiləri, düzdür, bu sınaqları olmuşdu, amma tam şəkildə həyata keçirilməyib. Böhran, hal-hazırda onsuz da dünya bir böhranın içərisindədir və böhran sürətlə çoxalmağa davam edir. Daha sonra gəlir böyük bir inqilablar, 120-dən çox ölkədə böyük inqilablar planlaşdırılır.